Hər vaxtınız xeyir. Dəstək olduqda hər bir problemin öhdəsindən asanlıqla gəlmək mümkündür. O dəstəyi isə sizə biz təklif edirik. Yetər ki, probleminiz haqqında məlumatı yazılı şəkildə Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 ünvanına göndərin. Məktubda adınız, soyadınız və əlaqə telefonunuzu göstərməyi unutmayın. Həmçinin bizim 055 510 0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətinizlə bölüşə bilərsiniz. İndi isə verilişimizə müraciətlərlə bağlı hazırladığımız süjetlərin anonsları ilə tanış olaq. Adsız küçənin adlı problemləri. Rəhimoba kənd sakinləri nədən narazıdır? MTK ilə razılaşmayan mağazı sahibi. Yeni salınsa da, amma artıq Abşeronun böyük qəsəbələrindən biri olan Mehdiabad sakinləri verilişimizə müraciət edib. Onlar yaşadıqları adsız küçələrinin adlı problemlərini həmkarım İlkin Abbasla bölüşüblər. Çoxları isti havaların gəlişini arzulasa da, onlar yağışın yağacağı günü səbirsizliklə gözləyirlər. Çünki yağışlı günlərdə az da olsa qarşılaşdıqları problemə çarə tapmış olurlar. Söhbət Abşeron rayonu Mehdiabad qəsəbəsi yeni massivi adlanan ərazidə yaşayan sakinlərdən gedir. Olduğumuz ərazidə 200-dən çox sakin içməli su problemindən əziyyət çəkir. Massiv ərazisində əhalinin sayının artması isə içməli suya olan tələbatı kəskin şəkildə artırıb. Sakinlər elə bu səbəbdən də quyu sularından istifadə edirlər. Həyətlərdəki quyulardan çıxan su nəinki içməyə, hətta məişətdə istifadəyə də yararsızdır. Belə olan halda isə vəziyyətə təkcarə əlavə xərc çəkərək maşınlarla su gətizdirmək olur ki, bu da ailə başına orta hesabla 70 manata başa gəlir. Vedrə əlimizdə düşürük bu qonşuya, o qonşuya. 4 gün, 5 gün elə olur, həftənə bizim suyumuz olmur. Evdə qoca var, uşaq var, xəstə var. Bizim ən çətin məqamımız sudur. Xəstələrimiz var, qocalarımız. Elə burada elə qonşularda elə adam var, 3 dənə evdə 2 dənə qocası var, 2 xəstəsi uşağı var. Çatmır axı. Vedrə əlində düşür, yoldaşı gedir, buna pul qazanır, gətirir. Qadın düşür yollara, küçələrə qapı-qapı vedrə-vedrə su gətirir. Elə olmur axı. Maşınlar elə olur, Allah haqqı bizim həftələrlə suyumuz olmuyor. Fısıq tarifdir. Mən nə etməliyəm? Məcburam əlimdə vedrə, gedim hardansa vedrə ilə su alım. Bax budur, maşınlar çatdıra bilmir, su gəlmir. Bizim ağaclarımız var, əkdiyimiz ağaclar. Quruyub da onlar. Gedib baxa da bilərsiniz. Yəni öz vəsaitimiz hesabına biz onları suluyuruq. Suluyurdu. Amma indi çatdıra bilmirik. Geyimdir, yuyulmalıdır, paltardır, evdir, yemək bişirirsən, çaydır. Hamısı sudur təlimat. O da yoxdur suyumuz. Şikayətimiz də sudandır. Su qutarır, riski hara gidəcəksən, hər kəs suyunu pulunla alır. Neçə dəfə qonşudan su gətirə bilərsən. Bir dəfə yəni üzün tutar ki, o da xərci çəkir pulunu alır. Bən necə olmalıdır? Axıra qədər belə olmayacaq axı, bu mərkəzdə yaşayırıq. Sakinlərlə söhbətləşən zaman məlum oldu ki, onların şikayəti təkcə içməli su problemi ilə yekunlaşmır. Belə ki, adsız küçənin sakinləri avtobuslardan da problem yaşayırlar. Yaşadıqları ərazidə avtobus xətləri fəaliyyət göstərmədiyindən sakinlər 4 kilometr yolu piyada yaxud taksi ilə getmək məcburiyyətində qalırlar. İndi isə sakinlərin tək istəyi yaşadıqları əraziyə avtobus xətlərinin buraxılmasıdır. 3 dənə uşağım nəvəm oxuyur. Bax məktəbə piyada aparırım, onu piyada gətirirəm. Bu bir. Nənə qurban, marşrut aralasınlar, başa dönüm. Bu uşağı keçsin, ya bu bazara gedən keçsin, gəlsin. Bax, buradan gedəndə düz asfalta gedirəm, buradan da gedəndə Mehdiabadın o zadına gedirik. Məktəbə gedən, bağçıya gedən, işə gedən, vabşı hamı da çox çətinlikdir bizim üçün. Birinci, marşrut yoxdur. İkinci də biz o küçəyə çıxınca, o küçədən asfalta, o bir üzə keçincə marşruta, təsəvvürdə ki, bir saat yolda dayanıq. Trastdan keçmək olmur, bu bir. Mən özüm nəvələrimi bağçıya aparım. Apara bilmirəm. Yalnız yolda dayanıram, gözləyirəm ki, marşrutlar ötsün, mən yolu keçə bilirəm. Sakinlərin qarşılaşdıqları içməli su problemi ilə bağlı Mehdiabad qəsəbə bələdiyyəsi ilə əlaqə saxladıq. Bələdiyyə sədri Vüqar Hüseynov deyir ki, ərazidə mövcud olan su problemi ilə bağlı layihə artıq hazırdır və yaxın zamanda icrası nəzərdə tutulur. Sakinlərin qarşılaşdıqları avtobus probleminə gəlincə isə Vüqar Hüseynov bildirdi ki, ərazidə yaşayanlar bu haqda bizə heç bir rəsmi müraciət ünvanlamayıblar. Rəsmi müraciət etdikdən sonra məsələ biz tərəfdən araşdırılacaq. İndi sizə təqdim edəcəyimiz süjetimizin qəhrəmanı isə Xırdalan şəhər sakinidir. Belə ki, verilişimizə müraciət edən ərzaq mağazasının sahibi Sərəstan Nuriyev tikinti şirkətindən şikayətçidir. Məsələni həmkarım Şəbnəm Xeyrullah araşdırıb. Şikayətçimiz olan Sərəstan Nuriyev Xırdalanda yerləşən ərzaq mağazasının sahibidir.
O bu mağazanı 2004-cü ildə alqı-satqı yolu ilə əldə edib. O zaman mağazanın sahəsi 80 kvadratmetrə bərabər olub. Sərəstan müəllim deyir ki, əslində texniki pasporta əsasən sahə 38,2 kvadratmetr olsa da, ondan öncəki sahibi 40 kvadratmetrdən artıq sahəni də mağazaya əlavə edib. Şikayətçimizin iddiasına görə 2013-cü ildə ərazidə AZNRŞ MMC tərəfindən tikinti işləri başlayır və ona da bir təklif irəli sürülür. Məni ilə o ağacın altında danışdı, qiymətləşdi. Mağazının ərazisində alıram, qiymətləşdi. Və sonra 1-2 gün keçəndən sonra deyir ki, burada arxadan 27 kvadrat sök, mən binamı başlayayım tikməyə. Da indi biz danışmışdıq, təəssüf ki, mən müqavilə bağlamadım. Biz dil müqaviləsi ilə getdik. Üçüncü mərtəbəni dikəndə sənin pulu verəcəm, özünə yer taparsan, yer alarsan, köçər, mən deyəndə köçərsən. Mən də razılaşdım. Söküldü 27 kvadrat. Üstündən keçdi biraz. Üçüncü mərtəbəni dikəndə dedi, nə mən səni tanıyıram, nə sənin yeri alıram. İndi mən deyəndə bəs mənim uçurtduğum yerimin pulu yaxın durmadı. Mağazinin böyründə maşın saxlamağa yerim var idi. Göstərə bilərsiniz. Mağazinin həmin yeri 4 kubik hörülmüş yer idi. Kubikini söktü, özü için işlətdi. Bugün Sərəstan müəllimin iddiası artıq başqadır. Çünki mağazasının arxasında olan bir neçə kvadratmetrlik ərazi də mübahisəli sayılır. Bundan başqa mağazanın arxa divarı 1 metr hündürlüyündə qalaqlanmış torpağa dayadığı üçün digər bir problem yaranıb. Mən pulumla aldığım yeri mənim əlimdən mənə deyir ki, buranı bizə icra verib, biz istədiyimizi eləyəcəyik. 1 metrə hündürlüyündə mağazamın arxasını doldurublar torpaqla. İçəri bu dəqiqə uçub tökülür, nə sökməyə qoyulur, nə remont eləməyə. Bax, 15-ci ildən bura qədər onu remont eləyə bilmirəm. Nə remont eləməyə qoyulur, nə tikilməyə qoyulur. Sözü gedən məsələnin mahiyyətini adı çəkilən MTK, AZNRŞ MMC ilə aydınlaşdırmaq qərarına gəldik. Həmin şirkətin ofisinə baş çəksək də, şirkətin səlahiyyətli şəxsi olan Tağıyev Rüfət Şirəlioğlu çəkilişdən imtina edərək, şifahi şəkildə bunları dedi. Qanun bizim tərəfimizdədir. Bunu təsdiq edən sənədimiz də var. Ona görə də məsələ ilə bağlı aparılmış məhkəmədə qalib gəlmişik. Sərəstan müəllimin başqa iddiası olarsa, yenidən məhkəməyə müraciət edə, cavabımızı da elə orada öyrənə bilər. Belə, qanun danışan yerdə digərləri susmağa məcburdur. Xaçmaz rayonunun Rəhimoba kəndinin sakinləri artıq uzun müddətdir ki, içməli su həsrətindədirlər. Amma bu sakinlərin üzləşdiyi yeganə problem deyil. Sözü gedən kəndə baş çəkən bölgə müxbirimiz Rauf Əhmədov sakinlərin problemlərini aidiyyəti qurumlara yönləndirib. Xaçmaz rayonunun Rəhimoba kəndinin sakinləri yol və içməli su problemindən əziyyət çəkirlər. Kənd sakinləri bildirir ki, qışda palçıq, yayda isə toz səbəbindən yolda hərəkət mümkünsüz olur. Yolun acınacaqlı vəziyyəti səbəbindən avtomobillər tez-tez sıradan çıxır. Yol olmayanda nə əziyyət çəkməliyik biz? Yol gedib gələ bilmirik. Qışın günü su dizəcən, yağış qarda burada mümkün maşın gəzməyə mümkün deyil. Elə vəziyyət alınır ki, maşın gəzməyə. Yayda da tozun əlindən mümkün deyil qətiyan. İndi özünüz şahidsiz, yayın günüdür, tozdur. Bu yol çox bərbad vəziyyətdədir. Tək bizim yolda gəlir. Burada 5-6 kəntin yolu var. İki trası birləşdirən yoldur. Yəni bizdən başqa bütün kəndlər də əziyyət çəkir. Uşaqlarımız məktəbə gedə bilmir. Toz içində bir skori gəlib çata bilmir vaxtında. Çox əziyyət çəkirik. Maşına heç nə. Maşın ayda bir dəfə boşun periodoku yığılır. Yəni bizim loru dildə desək. Çox acınacaqlı bir vəziyyətdir bu kənd. Kənd sakinlərini narahat edən digər problem isə içməli su ilə bağlıdır. Belə ki, 20 il öncə kənddəki artizyan xarab olduğu üçün sakinlər o vaxtdan indiyə də qurum sularından istifadə edirlər. İçməli suumuz vabşi pis vəziyyətdədir. Ona görə ki, biz kasalxı suundan istifadə edirik, yerdən çıxır. Bundan qabaq 10 il bundan qabaq 4 metrədən çıxırdısa, indi hal-hazırda çıxır 15-20 metrədən. Buna da bizim imkanımız çatmır. Metrəsini 30 manata vururlar. Biz kasıb adamıq, bizim qazanc yerimiz yoxdur. Biz bu suyu vurub çıxarta bilmirik. Artizanımız var idi bunda, biz gələndə, təzə gələndə bunda artizan var idi. Zamat yox var idi, bir tikə axırdı. Ondan sonra, 10 ildən sonra UNCO təşkilatı gəldi, vurdu şeyə, təzə artizan. Bir il işlətdilər, nə bilim, motoru yandı, nə bilim, şitoru yandı.
Biliyorsun transformator lazım, ne lazımdı. O zaman ışık zayıf idi, yandı gitti. Şimdi hiç kim bakan yoktu onda. 15 yıldır, 20 yıldır. Şeyler, turbalarını da çekmişiz. Belki hep çürüyor, hamısı çürüdü gitti altta. Kəndin yol problemi ilə bağlı Avtomobil Yolları Dövlət Agentliyindən bildirildi ki, Rəhmoba kəndinin yolu plana salınıb və yaxın gələcəkdə əsaslı şəkildə təmiri nəzərdə tutulub. Qeyd edilən yol təmirləri ehtiyacı olan yolların siyasına daxil edilib və tədbirlər planına uyğun olaraq maliyyə vəsaiti ayrılan kimi həmin yolda da təmir bərpa işlərinin aparılması tərəfimizdən nəzərdə tutulur. O ki, qaldı içməli su probleminə, çəkiliş zamanı əraziyə gələn kənd icra nümayəndəsi Fərman Babayev həm bizə, həm də sakinlərə məsələnin həlli istiqamətində tədbirlər görüldüyünü və yaxın zamanda içməli su probleminin həll ediləcəyini dedi. Azərsu tərəfindən içməli su probleminin həlli istiqamətində işlər aparılıb, layihə hazırlanıb, təkcə nümayəndəliyin Rəhmoba kəndi deyil, Hülövlü kəndində də içməli su problemi həlli üçün layihə hazırlanıb. Yaxın vaxtlarda təsdiqini tapacaq. İndi Rəhmoballar bir qədər də səbr etməlidir. Əsas odur, sonda problemlər həllini tapsın. Masallı rayonunun bir neçə sakini isə 055-510-0202 qaynar xəttimizlə əlaqə saxlayaraq bildirirlər ki, yaşadıqları kənddə 30 ildiki qaz problemi var. Biz də onların problemlərini işıqlandıraraq müraciətlərini Azəriqaz İstehsalat Birliyinə ünvanladıq. Biz 30 ildir ki, qaz həsrətindəyik. Bizim kəndimizin lap yaxınlığında, yolun bu tayında qaz yanır 90-cı illərdən. Sovetlər dönəmi ilə təzə dağılmamışdan qabaq çəkilib və 5 metrlik yol ayrıcısının əlavə olan bizim Xəlifələr kəndində qaz problemi yaranır. Neçə illərdir biz da yer qalmayıb adəti orqanlara müraciət eləmişik, bizim səsimizə səs verən yoxdur. Masallı rayonunun Xəlifələr kəndi qazlaşdırılmayan yaşayış məntəqəsidir. Regionların sosial-iqtisadi inkişafı dövlət proqramı çərçivəsində qazlaşdırılmayan yaşayış məntəqələri növbəli və mərhələli şəkildə qazlaşdırılır. Bu proqram isə hal-hazırda 2019-2023-cü illəri əhatə edir və bu illər üçün icra olunur. Hesab edirik ki, Xəlifələr kəndi də bu proqram çərçivəsində qazlaşdırıla bilər və proqram icra olunduqca, illər üzrə təsnifatlaşdırma aparıldıqca bu kəndin də həmin layihələr çərçivəsində yer alacağına inanırıq. Problem verilişi olaraq vətəndaşlarımızın şikayətlərini işıqlandırıb, onların həll olunmasına çalışırıq və çox istərdik ki, hər bir tamaşaçımızın problemi öz həllini asanlıqla tapsın. Odur ki, məktub şəklində şikayətinizi bizimlə bölüşmək üçün bir daha ünvanımızı xatırlatmaq istərdim. Nərmanov rayonu, Əhməd Rəcəbli küçəsi 2-21. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlaya bilərsiniz. Və salam problem verilişi bugünlə işini yekunlaşdırır. Sabah yenidən görüşmək ümidi ilə sağ olun, salamat qalın.